Uzunluğu 60 kilometr olan Bəhrəmtəpə Bilasuvar avtomobil yolu bir neçə il öncə istifadəyə verilib. Yolda bir neçə yeraltı keçid və avtobus dayanacağı inşa olunsa da yaddan çıxan ərazilər də var. Söhbət Səmədabad kəndindən gedir. Sakinlər avtobus dayanacağının olmamasından şikayət edirlər. Yarım saat, bir saat marşımız gecikir, yanmır. Yay vaxtı üstten gün dəyir başımıza. Qışda da ki, qar, yağış hamısı qalır burada. Yarım saat mən istanandan sonra mən məcburam evə qaydım. Yol kənarında avtobus dayanacağının olmaması bir yana, üstəlik həmin ərazidə piyada keçidini bildirən yol nişanı da yoxdur. Bu da yol keçmək istəyən piyadaların həyatını təhlükəyə atır. Yayın o istisində, o qışın soyuğunda, payızın yağışında dayanırıq yağışın altında. Hətta avtobuslarda çox vaxt dayanırıq. Dayananda da təhlükəlidir də. Nə zəbir var, nə keçidi var. Tək dayanacaq yox. Həm də ki, burada xahiş edirəm ki, nəzərə alsınlar. Piyada keçidi üçün zolaqlar vurulsun, sürət həddi nəzərə alınsın. Vaxtı ilə yol inşa edilərkən sakinlərdə yanaşı kənd bələdiyyəsi də layihəni reallaşdıran şirkətə, eləcə də Avtomobil Yolları Dövlət Agentliyinə ərazidə avtobus dayanacağının quraşdırılması üçün rəsmi olaraq müraciət edib. Lakin müraciətdən sonra əraziyə baxış keçirilsə də sakinlərin istəyi nəzərə alınmayıb. Yaqub Mehdoğlu, Vüqar Qalibovlu, İlkan Əvaqifqızı, Space Xəbər, Biləsuvar.